Öyle ki şanı şahtadır, sormadadır. Kavşadır, yaşayacağım kalmaya. Dilmadadır, öyle ki hırdan şahtan. Daha fazla sormadadır. Bu gene gözle gülüm, hırdırın ol şah. Otur bak Savala. Götürer kümle bir daha şah. Varmıyor Babaş kalası. Devletinizden alınlar. Halı Türk'ün balası. Kürşen'i okladılar. Bitmeye Türk'ün balası. Kürşen'i okladılar. Bitmeye Türk'ün balası. Köksüne girdiler oh. Hiç demedim ah. Savala. Elimi rengi solur. Sen de otur bak Savala. İnadıyla dayaşıp düzmeli millet canına. Olsun dindir ki değil, halkı koyar öz kanına. Dayaşırdır yalan, halkımızın imanına. Hakkı ırkı inanına, sen sen olup ah! Savala, elimin beni solur. Sen de otur bak Savala. Kün vakit bize hep bir şeyden aşağı oldu zili. Yaşasın Azerbaycan, yeniden alkışlayalım. Çok sağ olsun. Azim oyan dağla, al kana boyan dağla, bu yan zilmet hanadır, necedir oyan dağla. Ulviyeden tombu sütü emmiş, hanım Halizade'ni çağırır, onun şiirini kularsa. Tentimeyin, karasmayın, taşmayın. Yerli yersiz haddinizi aşmayın. Kazan gelip kaynanmamış taşmayın. Yoldaşımız sabir gözüm olacak. Bugün sabah dünya bizim olacak. Yol Tanrı'nın haksı derçin dünyası, evvel ahır dünya Türk'ün dünyası. Yeşil cezim tezi olacak, bugün sabah dünya bizim olacak. Şehit verin, kurban verin, kan verin. Cansızlığa şah damardan kan verin. Cami çimin sahillerde yan verin. Müjdatçılar düzüm düzüm olacak. Bugün sabah dünya bizim olacak. Düşman beni düz anlamaz, taş anlar. Hak sözümü kaya duyar, taş anlar. Kayıdacak Çin Seddini aşanlar. Tarihlerde taze sözüm olacak. Bugün sabah dünya bizim olacak. Yokuşlardan nefesimiz pencide. Tarih biraz hak sözünde lencide. Hakikatler çözüm çözüm olacak. Bugün sabah dünya bizim olacak. Yeni düzen, yeni mizan Kur'an'dı. İlk andımız, son andımız Turan'dı. Soğuk veren peygamber de Kur'an'dı. Ne yazılsa hayra gözüm olacak. Bugün sabah dünya bizim olacak.
Yapışacak bölünenler gönceler. Nurlanacak karanlıklar kölceler. Dirilecek oğuzhanlar bilceler. Türkçe sesle Türkçe terzim olacak. Bir sabah dünya bizim olacak. Lehse icazə verirsən can oğlum. Kardeşim ne verirsin? Gel canım Allah'a bak. Bizim kültürümüze gelir.
Hava koyma için amını götürer kardeşim. Sağ ol.
Havalanın qardan da duymaz, xəstələr naitlardan da duymaz. Mənim çılgın ürəyim baxdıqca yardan duymaz. Bu sırada Atilə yoldaşınız, Qoşaçaydan gələn Atilə yoldaşınızın sağlığına əlsələ xoruna şirik. Atilə. Atilə. Çamanın götürüp gelen ayolcu. Amandır alacak değneme değme. Yaltakla yalvaran türkünü yola. Geyretle ışkıran nasrana değme. Hönçülür vatanın mağlar yalan. Köksünde yara var başında duman. Tutardım günlerini diğerdim dayan. Bak sineme Azerbaycan'a değme. Ah,
Allah sana olsun. Gel nava, gel qıraqdan götür, bunu götür. Bunu götür lan. Hiçbiri çağ eləməyəcək meşəsə. Bu yolun qabağında hər kim dursa, hər təşkilat, hər cəryan, hər özümüzdən, özümüzə də onun qabağında dayanacaq. Biz birlik üçün gəlmişik. Dostlar, evlər vəxt azdır. Söz çox, maşallah, mustar. Ona görə bir şeir o xeyrən və qulluğunuzdan mürəxəs salına. Şehir aziz yoldaşımız, elə Savalan ətəyində olan şəhərin yoldaşımız Atilla Şizadədəndir. Sənləm köyşəninəm, buradakı dağdan gəlirəm. O qədər doğma canam, qonşu yolaqdan gəlirəm. Haradasa bir qalal, haradasa bir qaral, yoldu qərən filliyini, milyon ildir ziyinəm, qanlı bulaqdan gəlirəm. Savalan dağlarını sal yata qardaş dediğin, elə dağlar batısı, mən də o dağdan gəlirəm. Gizlədirsən niyə məndən saçını, tellicə qız. Mən sənə özcə deyil, haqda daraqdan gəlirəm. Qormaq üçün səni Türkiyəli qız Allahlığını, mən ipəşdən, laladan, qanlı bıçaqdan gəlirəm. Sağ olun, uzaq. Ərdəbil yoldaşlarımızdan olan Əli Xeyri Coğulun sağlığına əl çalar, bir şey desin, yaşasın Azərbaycan. Ana vətən, indi mən də sən olmuşam. Mənlik köçüb gedib məndən, mən ölsəm də qalan bir sən, mən yaşayar hər an səndən. Bir qış günü dost qardaşlar calandı, yer göy bütün qara dona boyandı. Həsrət qarı üstə üstə qalandı, qar altında gülü solan vətənim, həsrətlərə çarmıxlanan vətənim. Eynalını al qanına
bürünmüş, koca erçi erçedenler sürünmüş, bele gördüm keçmişlerde görünmüş, yaranıbdır kızıl kanla vetenim, yaşayıbdır yaşıl canla vetenim. Ulu Səttarxanın ürək parası, azadlıq səngərim ey erç qalası, igidlər oynağı alan aylası, tarix alqış edir sənə vətənim, adım birincidir gene vətənim. Savalandan haray çəkib səhəndə, urmu göldən zəncanıma gedəndə, dil əzbərim hər an bir söz deyəndə, yola baxan gözlərimsən vətənim, haraylanan sözlərimsən vətənim. İndi zaman gedir həsrət qocalır, gənc igidlər meydanlardan bac alır, tarix adı bugün sənlə uzalır. Ey zamandan atı ötən vətənim, ellərimə ana vətən vətənim. Qalalarda yenə odların qala, atam Babək denən gəlsin meydana, qırın qalsın ələ çəksin düşmana, yenə Babəkləri yarad Təbrizim, azadlığı azad yaşad Təbrizim. Oğuz yurduna hər kim olmuş yağı, deyib daşa sınmış onun qıynağı. Ölüb dürmə gəl Türkün alperleri, yetən çakkala yurd ola yerleri. Sayın, qorxmaz İgid Abbasın sənin öz şehri ilə çağırılıb ürə sözlərini deyək. Allah'ın adıyla. Başlanışdan, gözəl sözlər, şeirlər, danışıqlar, demək olar sözün həqiqəti oldu. Yoldaşlar lütfələdi, mənə bir neçə cümləli söz verdilər ki, qulluğuzda olacağım. Amma Savalanda olub, Qaradağın böyük şairi, Azərbaycanın böyük şairi, Abbas Barizin Savalan şehrindən bir neçə bənd oxumamaq olmaz. Hər zaman ki baxıram, başıya qar var görürəm. Oğlu ölmüş ana tək gözlərin ağlar görürəm. Ayalan üstünü, gənc üstünü hər yanı duman. Ayyağan başına gəndər odu yasmı Savalan. Sakit ol, ağlama bir... Sakit ol, ağlama qoy bir nefesilsin bu duman. Gün gəlib zülməti bir yolluğa qoysun buradan. Nəbi gəlsin bozat olsun yerə dağlar atılan. Həcərin bəlkə bu yoldan gözü dönsün anacan. Ayyağan başına gəndər odu yasmı Savalan. Çəlli bəldə edənlər bir yerə qursun boşatın, qoş oğlu yerə coğlağına getirsin qıratın, heç zaman əsrin bilməz uçuduz gündüz atın. Ey anan hal və olduğuna da bir yadə salan, ayyağan başına gəmbər, o duyasını savarın. Babəşin getdisən, boş qalmadı ancaq qucağın, doludur min elə oğlanlarla hər mücağın. Nə qədər yel əsəb tufan qopa sönməz ocağın. Ay bəlalər sifəri bizləri oddan qutaran. Ay yağan başına gəndər odu yaslı Savalan. Amma Savalan başında dumanlar. İllər boyu. 10 illər boyu. Bəzən gərlər boyu. Olur, gəlir, köçür, gedib. Heç duman Savalan başından öz başına köşməyibdi. Dumanı köçürmək lazımdır. Küskünü köçürmək lazımdır. O da gözəl yazılmış plakatlardan görəyən. Birlik və güc olmaqdadır. Savalan güc ola bilməz. Məgərim ki, səhəm qardaşıyla arxa-arxaya verəm. Səhəm deyən Savalan heç bir iş başara bilməz. Məgərin ki, susundan yanan ürlü gölünün qayğısını çəkər. Və bu qardaşlar, Zəncan, Qəzvin, Həmədan, Tehran, Kərəc, ölkəyi və kütləvi Azərbaycan bir yıllıq olmalıdır. Və bir yıl uğrunda, bir hədəf uğrunda, Azərbaycan azadlığı uğrunda
adım atmalıdır. Bu cüzü görmek istemeyenler var. Zaman-zaman qəhriyə qüvvəsi ilə, gücünə, batınla, yımırıqla, zəncirlə, ağaçla, doğma ilə. Amma bunlar iş vermir. Azərbaycan oyanıb, qalxıb və milli haqların almayınca oturmayacaq. Ustaqlar, qazamatlar, işkəncələr, səidlərimizə, hüsənlərimizə, həsənlərimizə, insanlar ki, bütün varlıqların Azərbaycan uğrunda qoyublar, onları burada bilməyəcək. Ancaq yeni bir yöntəm tapdı, əlbəttə çox da yeni deyil. Uzaq zamanlardan var. Bütün azadlıq uğrunda gedən cərəyanların və hərəkətlərin içində salıb var və olubdu. Qarşımızı kəsə bilmirlər. Qabağımızı kəsə bilmirlər. Bir kiçik qrup deyil, milli hərəkətimiz. Bir kiçik sazman deyil, içindən iki nəfər tapıb və bəzi işlərlə xüsus edirlər. 5 bin cərəyan istimai, 30 milyonluq bir cərəyan. Neynəsin? Ya, bütün cərəyanı əlmə almalıdır, bütün hərəkəti əlmə almalıdır, müxtəlif oyunlarla. Ya, bu hərəkətini vasitələrə yaratmalıdır. Və bu işlər olmur, təəssüflə və millət təəssüflə öz içimizdə olan zəif nəfs, süst unsur, qorxar insanları meydana keçirdilər. Tariflər dəyişilir, dəyərlər dəyişilir, cəsarət təqdim olur, həzinə vermək təqdim olur. Qorxaqlığın adı əqlaniyyət qoyulur. Cəsarətin adı hünaqət. Vətən uğrunda gənclikin və cavanlığın qoyan insanları təqbih edirlər. Səidlərimiz qınanır. İnsanlarımız qınanır. Aram olun. Mədəni davranalım. Bir sıra klişe sözlər. Barajlarla, sədlərlə qabağa alınabilmən milli hərəkət bu günləri təəssüfə olsun bəzən ulub və bu siyasətə, bu oyuna ulan saf, sadə insanlarımız da var. Hərəkəti fəqət məcazi dünyada tərif edirlər. Məcazi dünyanın bizə çox gərəkliyi var. Bugünkü imkanlar, bütün teknoloji əbzallar istifadə olunmasa millət qurtarılmayacaq. Amma o lazımdır, yetərlidir, qafidir. Meydan işlər lazımdır, təmrin lazımdır. Bu gənclərə təmrin eləyər. Meydan görə 1385-ci ildə Xordad ayında ciddi halda zərbə görən şovun hərəkətin içində cümləyi, seçdi və sandı hərəkətin içində, güdür, hər şey həll olacaq, su gələnlə yolun tapacaq. Xeyr qardaşım, özü bərkitməsin, özü hazırlamasın, ayılmasın, dünyada gələn oyunları tanımasın, məntəqələrdən oyunları tanımasın, milləti ayıldıq, gücü gücləndirməsin, tüm təhdədi gücü, birinci Allah, ikinci millətindir. Bu gücü, bu milləti hərəkətə getirə bilməsin, heç bir kəs qarantiyə edilməz. Milli hərəkət davam edə biləcək hətta. Nətəcə müvəffəq ola və nəticə ola. Milli mübarizəmizdə cəsarət ədəbiyyat təqbir. Təəssüflə bəzən kimlərin ağzına? Kimlərin ağzına? Milli mənafi göz ardı edib, şəxsi mənafin düşünən insanlar. Milli mənafi mənim şəxsi mənafiyimdən bambaşqa bir şeydir.
Bugün əgər yorulmuşam, ailəvi problemim var, çətinliyim var, oturum yerimə. Nüsxə yazmayın hərəkətə. Milli hərəkət illər boyu belə meydanlarla imtiyaz alıb və mütməin olun daha böyük meydanlar qazanıb və böyük imtiyazlar alacaq. Qaranlıqdan gələn daşlara və səslərə hay verməyəcək. Amma umudum var. Aldananlarımız da tez ayrılsınlar, milli hərəkətin qucağına gəlsinlər. Öz şəxsi mənafiələrin yox, milli mənafiəyi düşünsünlər. Artıq baş ağrısı verməyən, bunu yərz edəyən. Varsa qeyrət, hərəmiz bir kəs olaq. Varsa qeyrət, hərəmiz bir kəs olaq. Yoxsa bari, lal olaq, dinməz olaq. Atılan toplara dişsinməz olaq. Atılan toplara dişsinməz olaq. Bu səda Sabirin ölməz səsidir. Bu səda Babəkin ölməz səsidir. Bu bütün azadlıq uğrunda can verib, qan verib, torpaq altında yatan insanların səsidir və bu səsə səs verməliyik. Bizim qutluşmamız yalnız və yalnız cəsarət, şəhadət və milli mənafi gözəlini alıb olaraq getmək. Sanaların cihadı tanıtmak. Biz istedim. Benim bir birinci seyrim müftü danışmak. Elbette ki istedim söyleyecekti. Yaşasın! Serhat kenarında biten dağdalan benden mağrur idi, benden guruldu. Sarpaz budağında iki sağsağan sevine sevine yuva qururdu. Xəbər daşıyırdı quşlar, xoş xəbərlər, hicran qurulurdu bu hayharaydan. Çörçəklər yuvada öpüşürdülər,
biri o taydan, biri bu taydan. Seyahat çınarında dalan yaşından hasadın utanıp yere girirdi. İçi kuş dinliği ağaç başında vatanı vatana birleştirirdi. Vatanı vatana birleştirirdi. Sağ olun. Yaşar yoldaşımız sağlık bir şey. Sağlığına el sağlık. Yaşasın Azerbaycan. Hamımıza hoş geldin deyirəm. Ve bugünün Savalan Həftəsi adlandığını hamımıza yeniden təbrik edirəm. Sən ey Azerbaycan müqəddəs yurdun. Sen ey Azerbaycan müqəddəs yurdum, sen benim ilhamım, şeriyetimsən. Adından güzelir benim söz ordum, dünyada en büyük hümmiyetimsən. Usta düşüncelerim de şey var, gedirəm. Işıqlığa sarı, varlığa sarı, özümə sarı. Şaxtada küləkdə qarda boranda bir cığır ardınca salıram gedəm. Bilmirəm qabaqda daş var, qaya var. Yolları yol üstə qalıram gedəm. Mənə bir söz verin, bir dil. Sinem oldu sava.
yoldaşlarımızdan rica verdik, kısa danışılır. Sağlığın el sağlığı, yaşasın Azerbaycan. Salam beyler, Umut Arlı'nın adıyla, sayın ve hürmetli soydaşlar, Karadağ'ın savalanı hasret kalan dağlarından siz aziz yoldaşlara güreş dolusu salamlar ve saygılar getirmişim. Ama atababaların sözüdür, hem işe çalışak dayak olan, ne yaman. Benim çok sevinirim ki, dayaklar dayağı, ikit savalanda sevdiğim insanlarla düğün çıkış edilir. Savalan sağlığına güzel eller salın. Dünya doğumlarının ses zaten bu. Ve hiç azadelik balınca eli Azerbaycan'ın, zülmetin köçün gazı eli Azerbaycan'ın, yazın kurudu taç gayretinden kan damır, gayret kanıyla dolu gönü Azerbaycan. Her zaman başıca yaşamak için o esrin hünerini öğrenmek şeref, ataya güvenmek hüner değildir, dünyada hünere güvenmek şeref. Hamit yoldaşımız Taymaz adında sağlığına el salır, gelsin beyanı yalnız olsun. Yaşasın Azerbaycan. Kadın alın tez. Taymaz sağ ol. Sakin, sakin kalın. 1390. ilin burada da aynı Savalan Həftəsinin bəyannaməsini sunuram. Ulu Tanrının adıyla sevimli bacılar, sayın kardeşler, bildiğiniz kimi Azerbaycan Türk milleti hiçbir zaman işgal, zulm ve istibdada boyun eğmeyip ve her zaman azadlık sengeri ve aydınlık ocağı olubdur. Bölgedeki azadlık harekatına ışık saçarak başka milletlerin de bile umut dayağı olmuştur. Azerbaycan her zaman azadlığa döyünen ürek, direnen ruh, zaman zaman can atan bir varlık olmuştur. İskender işgaline karşı Atropat'ın mübarize üslubu, Arap işgaline karşı Ulu Babek'in yarattığı Hürremiler Harekatı, Emir Teymur döneminde Nesimi ve Hurufilik Harekatı, Yeni Çağda Meşrute Harekatı, Kıyabani Kıyamı, 21 Azer Harekatı ve başka amaseler azadlık mübarizesinin tam aydın örnekleridirler. İndi ise iller boyu ölüm yatağına sürdükleri ölmez varlık otlar yurdu Azerbaycan'ın ne kadar yolunda yayındırmaya çalışsalarsa, artık 10 illerdir ki milletimiz milli insani haklarını elde etmesi için tam medeni sivil yollarla savaş aparıp ve bu hak yolunun yolcuları günü günden artmaktadır. İndiki zaman siyasi değişmelerin süratlenmesi, bilgi ve ilişki dünyanın genişlenmesi ve her bir olaya olan etkisi milli şuurun öğrenciler, gençler ve toplum arasında geniş yayılması, Azerbaycan Milli Harekatı'nın bölgede güçlü etkisi ve uluslar arasında belli şekilde tanıyan düzeni bizim halk yolumuzu yakşı sonuçlarından haber verse de, hele de rasizm sistemi öz asimilasyon siyasetini bırakmak istemiyor. İran'da yaşayan milletlerin kimliği danıp, milli ve doğal haklarına hor bakarak onları eridip yok etmeye çalışır.
Elə bu yüzden de bizim milli savaşımız devam etmektedir. Ve biz indiki enerjili, bilgili, başarılı ve cesaretli Azerbaycan oğul kızlarına aydıncasına bu kutsal savaşı sonucunda, bu kutsal savaşı sonuca çattırmadı, öz karşımızda məqsəd tutmuş olduk. Bu yolda bütün güçlerimizi birleştirerek yalnız ve yalnız Azerbaycan milli çıkarları uğrunda adım atacağız. Yat seslere, yabancıların aldatıcı sözlerine, işlerine uymayarak tekçe Azerbaycan mehverli düşünür ve davranmalıyız. Milli harekatımızın dirliğini, gücünü bir daha subut etmeliyiz. Ona göre biz Savaran'ın haftasında bu kutsal yerde namusumuzu ve şerefimizin üzerinde and içirik ve talep edirik. Bir, bütün çalışmalarda Azerbaycan milli çıkarlarını şahsi, ruhi ve teyfi çıkarlardan üstün tutacağız. İki, şehirler arasında ihtilaf salma siyasetine karşı olarak bütün hareketlerimizde Azerbaycan'ı bir bütün varlık görüp ve Tebriz'i bir tarihi, manevi merkez olduğunu vurgulamalı mesele uygun görülür. Üç, bütün milli faalları, özellikle önüne giden çalışanları milli sermaye olduğunu göz önüne tutarak onların teklenip çeşitli taktikler, bahaneler ve yollarla katlanıp tahrip edilmesine bir an yol vermeyecek ve aramızda yaradılmaya can atılan tefrikalara karşı duracağız. Milli iradelerimizi daha da güçlendirip emel meydanlarına meşk ederek, inan kaynağına söykenerek, bütün boğuntulu ortamları sındırarak döne döne hamaselerin yaranmasını gerçekleştirmeliyiz. İstekler ve talepler. Lütfen bu istekler teyit edilseniz yaşasın Azerbaycan'dan her bendini teyit edilsin. İstekler ve talepler. Bir, Türk dilinin resmileşmesi ve Azerbaycan kültürünün korunup çiçeklendirilmesi. İki, santralist sisteminin aradan kaldırılması ve milletlerin özünü idare etmesi usulünü resmiyete tanınması. Üç, İran'da yaşayan bütün milletlerin emelde beraber huzurlu olmasına şerait yaranması. Dört, İran'ın bütün bölgelerinde iktisadi imkanların adaletli şekilde bölüştürülmesi. Beş, Türk dilinde bütün İran'a verilişler yaymak için radyo, televizyon kanalları yaratılması ve metbuat azadlığının korunması. Altı, Batı Azerbaycan, özellikle Urmu'nun Kürtleştirilmesi siyasetinin dayandırılması. 7. Bütün tutuklanan siyasi mahpuslarımızın azadlığa bırakılması. 8. Sivil toplantıların azad şekilde keçirilmesine şerait yaranması. 9. Azerbaycan'ın doğal kaynakları, yeraltı ve yerüstü servetlerinin korunup düzgün yollarla kullanılması, özellikle Urmu Gölü'nün kurumasının karşısının alması ve Savalan'ın dünya alanında bir doğal kaynak olarak kaydolunması. Sağ olun, sağ yaşayın, gelenin inşallah, görüşürüz.
Biz varız.